Bir gün çıkıp gideceğim. Sakit, sessiz, semirsiz. Ne güneş batacak gedişimle, ne ulduz akacak, ne tufan kopacak. Belki kızım ağlayacak üç gün, sonra kiriyip susacak. Oğlum bir kız sevecek, hansısa uzak şehirde. Ve bir de gittiğim yollara bakacak. Anam. Ana, ben gitmeye korkuram. Arkanca bakan yoktursa, en yakışısı gitmeydi. Bir gün çıkıp gideceğim. Ele bile. Sebepsiz. Bir yarpak düşecek sessiz. Bir şiir yarımçık kalacak defterimde. Bir söz donacak dilimin ucunda. Mesela elvida. Kimse darıxacaq başka bir şehirde. Kimse el yelleyecek uzakta. Ne zulümle kopardım bu yaşımı əcəldən. Mən ki yol adamıyam. Mən yolçuyam əzəldən. Arxanca baxan yoxdursa, yaxşısa dönməməkdir. Bir gün çıxıb gedəcəm. Ən sonuncu qatarla. Bir xəyal sürəti ilə yoxa çıxıb itəcəm. Yəni səssiz gedəcəm. Mən səbəbsiz gedəcəm. Boşaldı bağırları ürəyimin içindən. İtəcəm hamının və hər kəsin gözündən. Nə xatirəm qalacaq kiminsə ürəyində. Nə ağlayan olacaq. Heç kəs darıxmayacaq. Bir gün məktub yazacağım qürbətdən. Ana, mən qorxuram ölməkdən. Arxanca baxan yoxdursa, getmə elə ölməkdir.